Yaxın günlərdə ölkəmizin 15 rayonunda kənd və qəsəbə adları milliləşdirilməsi üçün dəyişdiriləcək. Bu ünvanlar sırasında Masalının, Kalinovka, Astaranın isə Qamışovka kəndləri də var. Hər iki kənddən hazırladığımız reportajı izləyək. Milliliyimizi əks etdirməyən kəndlərimizin adlarının dəyişdirilməsi, dilimizə uyğunlaşdırılması istiqamətində konkret addımlar atılır. Növbəti olaraq Respublikamızın 15 rayonunda kənd və qəsəbələrin adları dəyişdiriləcək. Bu addım Astaranın Qamışovka kəndində yaşayan sakinlərin ürəyincədir. Onlar hətta bununla bağlı dəfələrlə aidiyyəti qurumlara müraciət ediblər. Uşaqlıqdan bu kəndi Qamışovka kimi görürük, tanıyırdıq. İndi xalq öz keçmişinə qayıdır. Bu adların dəyişilməsi bizdə böyük fərah hissi uyatdı. Bu dövrdə stansiyanı salan mühəndislər, injinerlər, hamamlar ruslar olduğu üçün kəndin adında o qamışlıqla əlaqədar Qamışovka qoyublar. Bu sonluğu ruslaşdırıblar. Çox razıyam ki, bu kəndin adı da dəyişib Qamışova qoyuruq. Cənub bölgəsi üzrə adı dəyişəcək digər ünvan isə Masalının Kalinovka kəndidir. Sovetlər dönəmində Kalininin şərəfinə adlandırılan Kalinovka kəndinin yeni adı Viləş olacaq. Bizim kəndimizin cəmaatı Viləş çayından bəhrələnir və onun suyundan gembollula sahələrdə istifadə olunur. Kənd cəmaatı da belə qərara gəldi ki, biz onun adını öz kəndimizdə əbədiləşdirək. Kalinovka kəndinin adı bu kəndə heç bir coğrafi mövqəyə uyğun deyil idi. Kənd cəmaatının əksəriyyətinin razılığı var ki, bu kəndin adını kəndi bitə əhatə elədiyinə görə Viləş kəndi qoyaq. Təklifin bugün Milli Məclisin Regional Məsələlər Komitəsində müzakirə olunaraq plenar iclasda tövsiyə olunacağı gözlənilir. Hazırda bölgələrdə adlarının dəyişdirilməsini gözləyən onlarla kəndlər var. Hansı ki, bu adlar hər hansı bir tarixi əhəmiyyət daşımır, həmçinin əksəriyyətinin səslənməsi etik cəhətdən də düzgün deyil. Aygün Əliyeva, Elşən Feyzullayev, Vüsal Yaqubov, Astara, Masallı.